Kiyev ötən gecə hava hücumuna məruz qalıb. Dağıntılar qeydə alınıb. Rusiya-Ukrayna cəhbəsinin ən qaynar nöqtəsi olan Baxmut uğrunda da qanlı döyüşlər davam edir. Bu arada Amerika Birləşmiş Ştatları digər ölkələrə Ukraynaya F-16 qırıcılarının tədarükü üçün icazə vermək qərarına gəlib. Kiyev ötən gecə İran kamikadze dronlarının növbəti hücumuna məruz qalıb. Hava həyəcanı siqnalından sonra paytaxtda hava hücumundan müdafiə sistemləri işə düşüb. Bildirilir ki, son sutkada 20 şahid və bir kəşfiyyat pilotsuz təyyarəsi məhv edilib. Zərərsizləşdirilən dronların qalıqlarının düşməsi nəticəsində Kiyevdə yaşayış binasına, şəxsi evlərə, avtomobillərə ziyan dəyib. Baxmut uğrunda aylardır gedən küçə döyüşləri davam edir. Wagner özəl hərbi şirkətin rəhbəri Yevgeni Prigojin artıq 90%-nin Rusiyanın nəzarətində olan şəhərin yaxın vaxtlarda tamamilə ələ keçiriləcəyi ehtimalını istisna etməyib. Kreml Ukrayna şəhərlərini bombalamaq taktikasından istifadə etməsinə baxmayaraq, Ukrayna silahlı qüvvələri müdafiə olunaraq əks hücuma keçir. Qərbin də Ukraynaya hərbi yardımı davam edir. Biden administrasiyası Avropalı müttəfiqlərinə Ukraynaya F-16 döyüş təyyarələrinin ixracı üçün yaşıl işıq yandırıb. Məlumata görə müttəfiqlər məsələ ilə bağlı qərar verərsə, Ağ Ev Ukraynaya həmin qırıcıların tədarükünü təsdiqləməyə hazırdır. Həmçinin Birləşmiş Ştatlar Ukraynalı pilotların F-16 qırıcı təyyarələrində təlim keçməsinə də icazə verəcək. Pilotların təlimləri NATO-nun Danimarkadakı bazasında keçiriləcək. Qırıcı təyyarələrin çatdırılması payıza qədər geciksə də, beynəlxalq koalisiya Ukraynaya hərbi yardım etməklə Qərbin qətiyyətini nümayiş etdirir.